İşğaldan azad olunan ərazilərdə ekoloji tarazlığın bərpası istiqamətində də işlər sürətlə davam edir. Ərazidə qiymətləndirmə mərhələsinin artıq bir hissəsi yekunlaşıb. Qarabağda yaradılacaq milli parkların yerləri də məlumdur. İşğaldan azad edilən ərazilərdə ekoloji vəziyyət mərhələli şəkildə bərpa ediləcək. Birinci növbədə minadan təmizlənən ərazilərin yaşıllaşdırılmasına başlanılacaq. Ekologiya və Təbii Sərvətlər Nazirinin Mavini Firdovsi Əliyev bildirib ki, ilk olaraq Cəbrayılın 60 hektarlıq ərazisində meşəlik salınması nəzərdə tutulub. Biz keçən illəri yaz əkin kampaniyasını Zəngilandan, işğaldan azad olunmuş Zəngilan bölgəsindən biz başladıq orada əkin mövsümünə. Eyni zamanda bu illəri Cəbrayılda da bu iş görüləcək. Türkiyənin meşə və kənd təsərrüfatı nazirinin bizə bu işdə böyük dəstəyi var. Bunlar Cəbrayılda artıq yer müəyyənləşib, burada hazırlıq işləri görür. Qardaşlıq meşəsi orada salınacaq, eyni zamanda dinli təsərrüfatı yaradılacaq. Ermənistanın törətdiyi ekoloji terror nəticəsində Qarabağın təbii sərvətlərindən olan su ehtiyatları, çaylar da çirklənməyə məruz qalıb. Araz çayının 43 kilometrlik hissəsində mikroflora və mikrofauna məhv edilib. Sözü gedən ərazilərdə keçirilən monitorinqlərin ilkin nəticələri artıq baş prokurorluğa təqdim olunub. Yerüstü sərvətlərimizdən ən çox çirklənən çaylarda Oxçu çay. Bilirsiniz ki, orada mis molibden Qacaran zavodu var və onların tullantıları heç bir təmizlənmədən birbaşa Oxçu çaya axıdılır. İndi həmin bu yerüstü sərvətlər, yer altı olsun, ümumiyyətlə faunamız, floramıza dəymiş ziyan nazirlik öz səlahiyyətləri daxilində bilirsiniz, torpaqlar işğaldan azad olunan ilk gündən başlayaraq nazirlik burada müvafiq monitorinqləri keçirdi. Həmin bu monitorinqlərin nəticəsində əldə olmuş dəymiş ziyan müəyyənləşib ilkin olaraq bu müvafiq hüquqi müstəvidə iş görməkdən ötəri, beynəlxalq qurumlar qarşısında məsələ qaldırılmaqdan ötəri biz artıq baş prokurora bunu təqdim etmişik. Bundan başqa işğaldan azad olunan ərazilərdə 167 qiymətli metal yatağı var ki, bu yataqların da böyük hissəsi 30 il boyunca istismara məruz qalıb. Bu yataqlardan 54-ü istismar olunub işğal dövründə. Əsasən də qiymətli metallar belə deyək ki, olan bizim ehtiyatlarımız istismar olunub və bununla bağlı dəymiş ziyanlar hazırda hesablanmaq və o hesablama işlərinin yekun mərhələsidir. Artıq ikinci rəqəmlər də var dövlətin aidiyyəti qurumlarına həmin rəqəmlər təqdim olunub və bayaq da çıxışımda da qeyd elədim ki, bu ziyanlar milyard dollarlara ölçülən böyük ziyanlardır. Yeri gəlmişkən, işğaldan azad edilən ərazilərdə yaradılacaq yeni milli parkların yerləri də müəyyənləşib. Bunlar 20 min hektar Laçın Qubadlı rayonu, 107 hektar Bəsitçay qoruğu ərazisi, 2 min hektar Daşaltı Dövlət Təbiət Qoruğu və Arazboyu Təbiət Yasaqlığının ərazilərdir. Layihənin reallaşdırılması üzrə artıq aidiyyatı qurumlara təkliflər göndərilib.